Müğənni Sevda Sənəliyeva Yeniçağaza ailə həyatı ilə bağlı müsahibə verib. Mən əvvəldən ailəcanlı olduğum üçün ailə həyatı məndə heç nə dəyişmədi. Elə əvvəlki Sevdayım, sadəcə olaraq indi daha da müdrikləşmişəm. Bir iş görəndə hər tərəfli düşünüb addım atıram. Yoldaşım işlədiyi üçün ailədə ən çox məsuliyyət mənim üzərimə düşür. Amma uşaqlar üzərində atanın da müdaxilələri mütləqdir, çünki evin kişisidir. Hərdən mən də atanın sözlərinə müdaxilə edirəm ki, bunu belə sərt formada demə. Bir-birimizi gözəl anladığımız üçün problem olmur. Qayğısı, diqqəti üstümdədir. Mən yeyirəm, o doyur. Günlərlə oturub fikirləşsəm ki, onun ən pis xüsusiyyəti hansıdır, inanın ki, tapa bilmərəm. Bircə qısqacılığını deyə bilərəm, o da sevgidən irəli gəlir. Onun zövqünə uyğun geyinirəm, çünki bilirəm ki, xoşlamadığını geyinsəm, qayıdıb əynimi dəyişməli olacam. Qısqancam, çünki ərim çox yarışıqlıdır. Onun ürəyi, sevgisi hər saniyə mənimlədir. Ondan olsa, heç işə də getməz, yanımızda oturar. Onun sevgisinə inanıram. Hətta mənə görə ailəsi onunla düşməndir. Özü telefonunu mənə verir ki, baxım. Hətta bəzi xanımlar ona nəsə yazanda mənə göstərir ki, bax gör nə yazıblar. Ərim çox xarizmatikdir, xanımların gözü ondadır. Allahın qəzəbindən çox qorxuram. Buna görə də çalışıram ki, günah işlər görməyim. Allahın sevgisini hər zaman üstümdə hiss edirəm. Tanrı hər işdə mənə kömək olub. Bu sevginin qarşısında onun qəzəbindən düş gəlmək istəmirəm. İkinci qorxum uşaqlarımla bağlıdır. Xırda şeyə görə çox həyəcanlanıram. Statın sonu.